Afqanistanda dövlət qurumlarının inzibati binalarının 90 faizi Taliban qruplaşmasının nəzarətinə keçib. Bu barədə qruplaşmanın nümayəndəsi bildirib. Taliban həmçinin ölkədən qaçmaq üçün aeroporta gedən sakinlərin ölkədə qalmaq barədə qərar verəcəyi və evlərinə qayıdacaqları, təqdirdə onlara heç bir zərər verilməyəcəyini bəyan edib. Afqanistanın paytaxtı Kabe şəhərindəki Həmid Karzai beynəlxalq hava limanında isə bütün mülkü uçuş rejisləri təxirə salınıb. İnsanlara sıxlıqdan çəkinməyə çağırış Edilib. Qeyd edək ki, bir müddət öncə Pentagonun mətbuat katibi Jon Kirby də mülki uçuşların bərpa olunacağını açıqlamışdı. Dünya dövlətləri isə şərqdə baş verənlərlə bağlı hərəkətə keçmək fikrindədildilər. Avropa İttifaqının üzv ölkələrinin xarici işlər nazirləri Əfqanistandakı vəziyyəti avqustun 18-də video konfrans yolu ilə müzakirə edəcəklər. Bildirilib ki, Əfqanistandakı fövqəladə vəziyyətlə bağlı təcili müzakirələrin keçirilməsi vacibdir. Bu təşəbbüslə Yunanıstan, İspaniya, İtaliya, Malta və Kiper çıxış edib. Aralıq Gərddən sahilərlərində yerləşən bu ölkələrin qaçqın axınları ilə bağlı təhlükəsizlik də müzakirə mövzusu olacaq. Rusiyanın da Əfqanıstandakı səfəri Taliban qruplaşmasının nümayəndələri ilə görüşəcək. Bu barədə Rusiya xarici işlər nazirliyindən bildirilib. Görüş avqustun 17-sində keçəyiləcək. Əsas müzakirə mövzusunun diplomatik missiyanın təhlükəsizlik məsələsi olacağı vurğulanıb.